12. hadis. Hazret Resul-i Ekrem sallallahu aleyhi ve alihi ve sellem buyurur. Allah Teala 7. asimanda Dâi adlı bir melek qərar veribdir. Rəcəb ayı daxil olanda o melek o ayda hər gecə süpə qədər nida edib deyir. Xoş olsun zikr edənlərin halına. Xoş olsun ibadət edənlərin halına. Allah Teala da buyurur. Mənimlə oturanlarla oturaram. Mənə itayət edənə müti və istiğfar edərək məndən bağışlanmaq istəyəni bağışlayanam. Bu ay mənim ayım. Bəndə mənim bəndəm. Rəhmət də mənim rəhmətimdir. Bu ayda hər kəs dua eləsə, onun duasını yerinə yetirərəm. Hər kəs məndən bir şey istəsə, ona əta edərəm. Hər kəs məndən doğru yolu hidayət olunmasını istəsə, onu doğru yola hidayət eləyərəm. Mən bu ayı özümlə bəndələrim arasında bir ip qərar vermişəm. Hər kəs ona sarılsa, mənim rəhmətimə çatar. 13. hədis. İmam Cəfər-i Sadiq əleyhissalam öz ata-babalarından, onlar da Əmir-əl-Möminin Əli ibn Əbu Talib əleyhissalamdan nəql edirlər ki, Rəsul-i Əkrəm sallallahu aleyhi və alihi və səlləm Əli əleyhissalama olan vəsiyyətində belə buyurdu. Ya Əli, əgər 8 qisim adama hörmətsizlik olunsa, özlərindən başqa heç kəsi danlamasınlar. Birincisi, dəvət olunmadığı bir süfrə başına gedən. İkincisi, ev sahibinə əmr edən. Üçüncüsü, öz düşmənlərindən xeyir istəyən. Dördüncüsü, alçaq və səviyyəsiz adamlardan yaxşılıq və fəzil tələb edən. Beşincisi, dəvət olunmadığı halda iki nəfərin arasında olan sirrə dəxalət edən. Altıncısı, padşahı, sultanı yüngül sayan. Yeddincisi, səlahiyyəti olmadığı yerdə oturan. Və səkkizincisi, qulaq asmayanlara hədis söz deyən adam. İmam Musa ibn Cəfər əleyhissalam öz ata-babalarından nəql edir ki, Peyğəmbər Əkrəm sallallahu aleyhi və alihi və səlləm belə buyurmuşdur. Sədəqəyə 10 savab, borc verməyə 18 savab, mömin qardaşların görüşünə getməyə 20 savab və silə-i rəhmə 24 savab verilir. Həzrəti Peyğəmbər salavatullahdan Meyrac və Behişt qapılarındakı yazılar barədə nəql olunmuş hədislər çoxdur. Onun bir rəvayətini nəql etməklə kifayətlənərik. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm buyurur. Meyrac gecəsi məni behişdə aparanda gördüm ki, behişdin qapısında qızıl hərflərlə belə yazılır.
yegane olan Allah'tan başka hiçbir məbud yoxdur. Məhəmməd Allah'ın həbibi, Əli Allah'ın vəlisi, Fatimə Allah'ın kənizi, Həsən və Hüseyn Allah'ın xalis və seçilmiş bəndələridir. Onların düşmənlərinə Allah'ın lənəti olsun.